Faydalı sual versin. Ben vereyim. Bu inşallah siz de endişe edelim olmalı. Elim altımızdan geçsin, 35 oluyor. Yani elim almak budur, yoksa özümüz de mesela dəstəri qulası, elimizdə qeyd atarsak, biz də elim almış sağlayalım. Qardaş soruşur ki, hamı elim ala bilmir. Böyle uzaqdır, yol, ailə və s. və s. və s. Əgər kim ki, Allahın onu öyrətdiklərini əməl edəcəksə, Allah onu öyrədəcək. Kim əməl edirsə, Allah onu öyrədəcək. Çünki elm alanlar, elmi tələb edənlər təəssüf olsun ki, iki yerə bölünüblər. Təəssüf. Bəzi qism öyrəndilər, əməl eləmədilər. Onlardan öyrənməyənlər yaxşıdır. Və bəzi qism isə öyrəndilər, əməl edərlər. Ona görə hərdən olur bəzi qardaşlar bir müddət dərs olmayanda, məsələn, məclislər olmayanda deyirlər ki, nəsə zəifləmişik və s. Əslində olmalı deyil. Onsa sən öyrənmirsən. Az deyil. Kifayət qədər var. Rəbbi az dostu tanıyırsan, o Rasulun az dostu tanıyırsan. Onları əməl etmək kifayət edir. Məsələn, Allah Rasulü buyurur ki, mən demirəm ki, əlif, ləm, mim bir hərfdir. Məsələn, Quran oxumaq hər hərfin 10 savabı var. Məgər bunu əməl eləmək üçün, bunu yerinə yetirmək üçün, Allahın kitabını çoxlu oxumaq üçün gündə 100 dəfə dərsə getmək lazımdır? Yox. Sadəcə açıb Allahın kitabını oxumaq lazımdır. Ona görə də gələk müsəlman bildiklərini əməl etsin. Kimə qədər bildiklərini əməl eləyəcəksə, Allah da ona bilmədiklərini öyrədəcək. Bu bizdən də xeyirli sələfin sözüdür. Kim əməl eləsə, Allah ona bilmədiklərini öyrədəcək. Və ola bilər zaman, elə adam ola bilər tez öyrənsin. Elə ola bilər gec olsun. Əsas odur ki, o yolda olmaq lazımdır. Şeyx Əlbani Rəhiməhullah deyir ki, bir elm tələb eləyənin məsəli ispağa məsəli kimidir. İspağa. Yavaş-yavaş gedir. Məsəl odur gedir. Əsas odur ki, o yolda ölmək lazımdır. Məsələn, gündə 1000 rükət namaz qılmağa ehtiyac yoxdur. Vaxtın olduqca sünnət namazlarını artır. Əsas odur ki, sən gün ərzində sünnət namazlarını çox qılanlardansın. Gücün çatan gəlir. Və yaxud da başqa şeylər. Və elmdə həmçinin az-az. Əsas odur ki, hər gün, necə İmam Əhməd Rəhiməhullah deyərdi ki, əgər bu günün dünənki günündən hansısa bir faydanı öyrənmək baxımından az olardısa, o gün ziyan idi. Məsələn, biz dünyada bugün necəyik? Keçən ay alver yaxşı idi. Bu ay nəsə elə bil ki, olmadı. Bugün sən dünyanı necə ölçürsən? Sələf öz elmi həyatını necə ölçərdi? Baxarlar ki, dünənlərim Allahın dininə nə qədər fayda verib. Allahın dininə nə qədər öyrənib. Məsələn, bu gün azdır. Adam onu rasxot görür. Bizim elə əksimi, biz necə dünyaya bağlı, dünyaya qarşılayırsa, onlar da axirətlərini qarşılayırlar. Ona görə bax, heç nəhələr yox idi bu günlərin. Allah olan zikrini də gətirib çatdırır. Amma baxsan nə qədərlər var? Var, dövlət, hər şeydə var. Amma heç müsəlmanların kölələri, müsəlmanların fəhlələri isə onlarla da bilmir. Ona görə gələk adam, müsəlman, sələfi, elə xüsusən fitnələrin çoxaldığı dövrdə gələk öyrənək. Şeyx Qamət həmişə deyir, o Əbubəkir sahibindən qoyulan dərsləri yiyin qardaşlar, yiyin dərs devrə, söhbət edir. O dərsləri dinləsəydi qardaşlarımız, nə qədər elmlər olar. Gelirsən, baxırsan, məsələn, Şeyx Qamətin dərsi qoyulub, məsələn, bir ay bundan qabaq, 200 nəfər, 300 nəfər baxır, 1000 nəfər. Allah olsun, məndə biraz şirqəm olsun, 2000 nəfər. Azərbaycanın 2000 dənə sələfi var. Yox da, çox da. Sonra deyirik ki, elmimiz yoxdur, belə başlayır yalanlar. Qarşısı necədir? Məsələn, insan özünü alçatmağına ehtiyac yoxdur. İnsan özünü alçatmalı deyil. Eləməmişsən, olmuyor. Eləsən olacaq. O boyda dəstək çəkilir, əziyyətdir. Tələbələr də əziyyət çəkirlər. Onu hələ çəkib qoyan qardaşlarının haqqı var. O belə boşu-boşuna deyil ki, pulsuz, parasız işləyirlər orada, qardaş. Bəs o qardaşlarının haqqı var. İmeyinlə ona görə əziyyət çəkən qardaşlarımız var axı bizim. Onu işləyirlər, düzəldirlər, qoyurlar, əziyyət çəkirlər. Hə. Allah ixlaslı olsa, Allah onlardan razı olacaqsa, bizim üçün problemdir. Biz onu qiymətləndirmirik. Biz tərəzli
düz ölçmür. Necə ki, sələflər deyərlər ki, necə ki, sənin haqqındır ki, bilən səni öyrətsin, bilən sənə bildiyini öyrətsin, sənin haqqındadır. Allah Teala deyir ki, bilmirsə bilənlərdən soruşun. Bəs yaxşı, öyrədəndən sonra ki, bəs bilənin haqqı, bilənin haqqı artıq onu yeni yetirmək. Yəni, boşu-boşuna olmasın da, boş-boş təzyiyyət olmasın. Ona da az da olsa, yəni hamı bildirəm eləsin. Az da olsa. Onu da Allah'a gəzəcəksən. Allah sənin yaptığın yerdə o gəlir. Sən şərt görürsən, mən Allah'ın gedib oxuyum. Yox, o şərtdir. Sadəcə yoxdur axı, desə kim gəzəcək? Amma ən azından azını götürmək lazımdır. Ən azından yəni. Ən kiçiyindən başlamaq lazımdır. Günə məsələn 10 dəqiqə dərsə qulaq asmaq nə çətin şeydir. Özü həmən dərsi həftədə hər gün qulaq as. İkinci dərsə qulaq asma. Günə 10 dəqiqə, bir dərsə həftədə 2 dəfə, 3 dəfə qulaq as. Öyrənəcəksən. Məsələn, hamısına qulaq asa bilmərsən ki. Məsələn, hansısa bir kitab keçir. Məsələn, Şeyx Əhməd Qusar, Aqidə-ül Vasitiyyə keçir. Məsələn, otur qulaq as. 2 həftədən bir dərs olur. Bilinç bir şeydir qaba. 2 həftə bir dərs olar. Yəni, o 2 həftədə ən azından 3-4 dəfə qulaq asa bilər. Özdə şeyxdə bizdə dərsdən 15 dəqiqə falan belə bir damcı. Hə. Yəni, o 13-15 dəqiqəni əgər 2 həftədə bir müsəlman 2-3 dəfə dinləmirsə, özümü yoxla. Yəni, heç kim olsa heç nə bilməyəcək. Allah soruşacaq onu. Allah soruşacaq. Bu dərslərə qulaq asmaq, elm məclisində iştirak kimi eləmək bir savablı. Əlbəttə ki, ola bilər ki, ola bilər həmən əcz olsun. Gedə bilmirsən, qardaşım, bacarmırsan. Yoxdur səndə o şərait. O şansın yoxdur. Sən Allah üçün, Allah bilir. Alınsaydı gedərdin, düzdür? Allah sən qəlbi bilir. Ola bilər sən özü bilmirsən, amma Allah sən bilir. Allah sən, ola bilər ki, orada geyib oturandan ki, saat yazarsan. Yəni, bu Rəbdən artıq nə istəyirsən? Eləmədiyin şeyləri gör, sənə əcr yazır. Etmədiklərini, Allah razı olsun. Etmədiklərini görə. Bir də ki, bizdə ölçən canlı verirlər. Yəni, orada sən qulaq asırsan, sən orada sayırsan bu canlı. Qardaşım, Allah Teala deyir ki, zərrə qədər xeyir var. Zərrə qədər xeyir nədir? Nə qədər xeyir, zərrə qədər xeyir sayılır? Yox, hansı əməldir? O şəriətdə zərrə sayılır. Yox, nədir o? Zərrə qədər xeyir nədir? Yox, dəxilişi. Yəni, şəriət bizi öyrətməyib onu. Olmayan bir şey sənə şəriət deyib ki, ondan da belə çəkinmə. Halbuki deyilməyib belə bir şey. Nədir zərrə qədər xeyir? Yoxdur. Deməyib şəriət ki, bu zərrə qədər xeyir budur. Deməyib onu. Çünki nə üçün deməyib, qardaşım? Bir insanın, bir müsəlmanın kiçik əməlləri ixlasına görə böyüdə bilər. Məsələn, bizim dünyamızdakı tərəzi necə ölçür? 1 kilonun miqyasında 1 kilo ölçür. Düzdür? Amma Allah qatındakı qiyamət günü tərəzilə ölçmür. Bura 1 kilo qoymalısan ki, orada 1 kilo olsun deyə ölçmür. Allah qatında tərəzi fərqlidir. Allah qatında artıq qəlbin orada ağırlığı var. Yəni, görünür ki, tərəziyə də ehtiyac yox idi əslən. Allah Teala sadəcə qoydu ki, insanlar görsünlər. Məsələn, bilirsiniz, 9-9 ay əməl günahlarla gələn balaca bir dənə kağız, qoyulacaq tərəzinin olmuşsa gözünə, hansı ki, o yazıb ki, la ilahe illallah yazılır, ona da başlanacaq. Yəni, mümkün deyil də balaca bir kağız o boyda şeydən ağır gəlsin. Şimdi bizim dünyamızdakı tərəzidir. Ölçüsü necə ölçür? 1 kilonun miqyasında 1 kilo. Bu onu göstərir ki, müsəlman kiçik şeyləri niyyəti ilə böyüdə bilər. Yəni, daha başqa nə lazımdır ki? Ona görə zərrə qədər deyilən bir şey yoxdur axı. Deməyim onun şəriyyət. Nə zərrə qədər, hansı xeyirdir ki, o adının altına yazılsın ki, bu zərrə qədər xeyirdir. Bərabərli bir zərrə. Hə, məsəl üçün, bir dənə belə bir zərrə qədər savab yazılsın. Subhanallah, şəriyyət hətta olmayan bir şey də sənə deyib ki, yəni nə olur olsun xeyirdən uzaqlaşma. Nə olur olsun.
Yəni heç bir şeyi yəni kiçik görüb uzaqlaşma. Əsl müsəlmanda kiçik heç nə olmur axı. Müsəlman nə Allah üçün edirsə o böyükdür. Allah üçün ondan hər bir şey böyükdür. Allah üçün susmaq da hətta xeyirdir. Böyük əməldir. Allah üçün danışmaq. Allah üçün ki, bəs qardaşına nəsiyyət etmək. Və s. və s. və s. və s. Allah bilə hətta kiçik bir şey böyük olsun. Məsələn, 2 nəfər kiməsə yeyib içmək verir. Və hətta başqası da. Ola bilər ki, o başqası bundan üstün olsun. İnsan öz sevdiyindən yedizli bir sizdirəndə savabı çoxdur. Özü ehtiyacı olduğu halda eləyəndə savabı laf çoxdur. Məsələn, milyarderin xərcləməyi ilə günə 20-30 dollar işləyib, onun xərcləməyi ilə deyil axı Allah qatında. Amma baxmayaraq ki, bu az eləyir, o çox eləyir. Ax, biz dedik, qiyamət günə tərəzi bizim tərəzi kimi ölçmür. Ona görə gələk özümüzlə ölçməyək ona. Hər hansısa bir yaxşılığı öz miqyasından ölçmə. Allahın ədaləti, rəhməti böyüdür. Əzabı da böyüdür. Həmçinin də rəhməti də böyüdür. Ona görə zərrə qədər deyilən bir şey yoxdur. Əgər kimisə bilirsə deyə bilər, mən bilmirəm yəni. Ona görə yox, hər nə olsun, hər nə olsun. Hər nə olsun. Nə xeyirsə onu eləmək lazımdır. Hərdən bəzi qardaşlar deyirlər ki, məsələn, bunu eləyəndə nə qədər savab yazılır. Sənin Allaha ibadət eləməyin kifayət eləyir ki, sən o ibadət eləməyin kifayət eləyir. Nə qədər yazılır, nə qədər yazılmır, sən neynirsən? Sən əslən bilmirsən Allah sənə nə ilə bağışlayacaq sənə. Heç kim bilmir. Məsələn, ən əzəmətli namaz tövhiddir, namazdır. Məsələn, Ramazanda oruç tutmaqdır və s. Ola bəlkə Allah sənə ondan bağışlamalı. Allah bəlkə sənə ondan bağışlamayacaq. Allah bəlkə sənə başqa mənbə görə bağışlayacaq. Sən bilmirsən axı. O qeybdir. Allah kimi nəyə görə bağışlayacağı qeybdir axı. Ona görə olmaz. Heç nəyə tərk etmək olmaz. Nə xeyirdirsə öyrənmək lazımdır. Öyrətmək lazımdır. Və əməl eləmək lazımdır. Və elm dolanı sizlərin üstündür. Allah bizi Allah dinləsin. Sözüm dasın. Sabah buradayam, Bürsin gedirəm. Bürsin.